Yalnız nasıl videoların birinde bir agency adında bir SMM agentliyi qurmuşduq və həmin agentlik daxilində insanlara sosial media xidmətləri təklif edirdik. Görürəm ki, həmin videonun üstündən çox keçib və bu videoda istəyirəm ki, sizə həm bir agency haqqında, həm də ki, Facebook reklamları haqqında məlumatlar verim. Elə isə bu tərzdə videoları çox görmək üçün kanala abunə olmağı unutmayın, çünki birazdan sizə Facebook reklamları haqqında 3 önəmli məqamdan bəhs edəcəm. Elə istəyirəm ki, göstərəcəyim örnəkləri bir agency-nin müştəriləri üçün verdiyimiz reklamlardan verək, çünki bu reklamlar həqiqətən də yaxşı nəticələr sahibdirlər. İlk bəhs edəcəyim elementi bir müştərinin reklamı üzərindən verəcəm. Yəni, burada verdiyimiz reklam bir spa və masaj xidməti təşrif edən biznesə aiddir. Göründüyü kimi cəmi $8.88 xərcləmişik və ümumilikdə 369 klik almışıq. Onu qeyd edim ki, burada result olaraq baxsaq, yəni nəticələrə baxsaq, burada görərik ki, bu kliklər əslində zəncilərdir. Yəni, bizim cəlb etdiyimiz insanlar həmin klikə basanda birbaşa bizim WhatsApp nömrəmizə və yaxud digər istədiyimiz nömrəyə zəng eləmiş olurlar. Burada da Get More Calls olaraq kampaniya tipini görə bilərik. Sol hissəyə baxdıqda performansı görürük. Göründüyü kimi izlənişlərin biri təxminən 2 sentə gəlib çıxır. Bu da ki, ümumilikdə standartlardan belə aşağıdır. Bəs yaxşı, biz bu nəticələrə necə sahib oluruq? Yəni, bu müştəriləri necə daha ucuz qiymətə cəlb eləmiş oluruq? Gəlin biraz bundan bəhs edeyim. Bu hissədə bilməli olduğumuz bir nöqtə bundan ibarətdir ki, hədəf kütləmizi yaxşı tanımalıyıq. Mənim nəzərdə tutduğum şey Facebook paneli üzərindən interestlər yazıb hədəf kütlələri seçmək deyil. Nəzərdə tutduğum şey həqiqətən də sizin xidmətinizi alan və yaxud sizin məhsulunuzu alan insanların hansı kateqoriyaya aid olduğudur. Məsələn, sizin müştərilərinizin hansı yaş aralığı var? Daha çox kişi və yaxud qadın müştərilərdimi? Və yaxud həmin müştərilər nələri xoşlayırlar? Evli və yaxud bekar müştərilərdir? Gənc və yaxud orta yaşlı müştərilərdir? Bunları əvvəlcə bilməyiniz lazımdır. Bu məlumatları da təbii ki biz biznes sahiblərindən alırıq və daha sonra bütün reklamları ona uyğun hazırlayırıq. Bu aldığımız nəticə təbii ki ilk nəticə deyil, çünki bu nəticəyə çatmaq üçün müxtəlif reklamlar yoxlamışıq, hədəf kütlələri yoxlamışıq və ən son optimal olaraq belə bir nəticəyə çatdıq. Qısaca ilk element bundan ibarət idi ki, müştəriləri yaxşı tanımaq lazımdır. Yəni həmin biznesin müştəriləri hansı xüsusiyyətlərə malikdir, onları bilmək lazımdır. İndi isə gəlin keçək ikinci reklam. İkinci bəhs edəcəyim reklam və element bir mebel firmasına aiddir. Yəni bu mebel firması müxtəlif tərzdə mebelləri və divan kresloları satır. Burada verdiyimiz reklam isə mesaj reklamıdır. Yəni birbaşa müştərilər reklam vasitəsilə bizim səhifəmizə mesaj göndərə bilirlər. Bu mesajlar həm Facebookdan, həm Instagramdan, həm də WhatsAppdan ola bilər. Bu reklama baxanda görürük ki, bizim xərclədiyimiz miqdar $12.97 və bunun geri dönüşü, yəni bizə gələn kliklər, mesajlar isə 90 ədəddir. Yəni bu $12-la biz 90 mesaj almışıq və mesaj başına təxminən 14 sent. Burada bəhs edə biləcəyimiz element isə bundan ibarətdir ki, biz həmin reklamı çıxanda əvvəlcə bazarı analiz elədik və bazarın ehtiyaclarına uyğun bir reklamdır. Yəni bazarı araşdırdıq və müştəri kütləsinin əsasən nəyə ehtiyacı var, onu öyrəndikdən sonra onu bir kampaniya halına çevirdik və reklamda istifadə elədik. Və bu taktikada bizə bu cür nəticələr vermiş oldu. Bu arada siz də biznesiniz üçün bu cür nəticələr əldə etmək istəyirsinizsə, qısacası hesablarınızı peşəkarlara əmanət etmək istəyirsinizsə, ekranda gördüyünüz əlaqə vasitələri ilə bir agency ilə əlaqə saxlaya bilərsiniz. İkinci elementi yenə nəzərinizə çatdırıram. Burada əsas məsələ bazara nəzər salmaq, müştərilərin nəyə ehtiyacı var onu öyrənmək və onu kampaniya şəklində və yaxud endirim şəklində öz reklamlarınıza yansıtmaqdır. Üçüncü verdiyimiz reklam sadəcə geyimləri günlük kirayəyə verən bir firmaya aiddir və gəlin həmin nəticələrə nəzər salaq. Burada göründüyü kimi yenə $10.39 xərcləmişik və ümumilikdə 83 yazışma əldə eləmişik. Nəticələrə bax deyəndə burada görə bilirik ki, bizim nəticələrimiz, yəni kampaniyamız əslində mesajlaşma almaq üçün qurulub, yəni məqsəd daha çox mesaj almaqdır və yenə də standartlardan daha aşağı bir nəticə əldə eləmiş olur. Bu isə bizim ilk reklamımız idi, yəni bundan əvvəl yoxlamaq üçün heç bir reklam eləməmişdik bu səhifə üzərində. Burada sadəcə etdiyimiz şey səhifənin kreativlərinə daha çox önəm vermək idi. Yəni hazırladığımız reklam kreativi cəlb edici olduğuna görə, qısacası hədəf kütləni düşünüb hazırladığımıza görə belə yaxşı nəticələr əldə eləmişik. Burada isə artıq bəhs eləmək istədiyim üçüncü elementdən danışacağıq, yəni kreativ məsələsi. Kreativ dedikdə biz videoları və şəkilləri nəzərdə tuturuq, amma bu elementə birini də əlavə edeyim ki, bu da mətindir. Yəni, hazırladığınız reklamların mətnini, şəkillərini, videolarını və yaxud nə ilə reklam çıxırsınızsa, hədəf kütlələrini analiz edərək düzgün şəkildə hazırlamalısınız ki, ucuz nəticələr əldə edə bilərsiniz. Yoxsa əksinə bu standartda verilən aralıqda hətta ondan daha çox baha qiymətə müştəri cəlb etmiş olacaqsınız. Beləcə Facebook reklamları üçün 3 önəmli elementdən bəhs eləmiş olduq və bir agency-nin verdiyi reklamların nəticələrinə baxmış olduq. Ümid edirəm ki, sizlər üçün faydalı bir video oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.